Xəbər verdiyimiz kimi, bugün Soqar və Qarabağ qaziləri arasında növbəti insident yaşanıb. İnsident zamanı xəsarət alanlar olub. Təhlükə hadisəni işıqlandıran media nümayəndələrindən də yan keçməyib. Onların telefonları Soqar əməkdaşları tərəfindən əllərindən alınıb, özlərinə isə ciddi bədən xəsarətləri yetirilib. Neftçilərin hüquqlarının müdafiəsi İctimai Birliyinin sədri Mirvari Qəhrəmanlı hadisə ilə bağlı kanalımıza müsahibə verib. Açıqlamanı orada olmayan, onu tədqiq eləməyən, orada evin kimə məxsus olan, tikintini kim aparan, ətrafdakiləri kim olduğunu bilmədən heç bir münasibət bildirmək qeyri-mümkün. Sadəcə onu dəqiqliklə deyə bilərəm, istər magistral neft-qaz kəmərlərin keçdiyi ərazidən 300 metr məsafədə heç bir tikinti aparılmaq olmaz. Çünki insan həyatı üçün böyük təhlükə mənbəyidir. Bu, bütün qanunlarda yazılır, bu şəhər salma qanunlarda yazılır, qaydalarda yazılır, bu olduqca təhlükədir. Bundan da əlavə, Balıxanın əməliyyat şirkətinin yerləşdiyi ərazidə, bir nə qədər əməliyyat şirkətinin yerləşdiyi ərazidə, bir beydətdə var idi, orada artıq köçürülmələr olub. O ərazidə də insan həyatı üçün, sağlamlığı üçün, orada böyüyən körpələr üçün böyük bir təhlükə mənbəyi var. Balıxanı əməliyyat şirkətinin yerləşdiyi ərazidə hətta köhnə quyular var ki, müvəqqəti qalıb. Onların ağzı bağlanır. O hər hansı bir vaxtda o quyu oyana bilər. Oyana bilər deyəmə qaz püskürməsi ola bilər. Nəyəsə bir hadisə o da zamanda neft çıxarılmış sahələrdir. Bununla əlaqədar xüsusi dövlət proqramı olmalıdır. Mütləq dərəcədə orada tikən insanlar günahkar deyil. Onlar anlamırlar ki, o sahə qaydalar necədir, qanunlar necədir. Birinci, orada alver eləyən insanlar tapılır, məsuliyyətə cəlb olmalıdır. İkinci, zamanında hələ sovet vaxtından o ərazidə neft və qaz çıxarma idarələri olub. Oranın məsul şəxsləri, milisioner idi, sahə müvəkkili ilə, razılığı ilə bir gecədə evlər tikilən ərazilərdir. Mütləq qaydada ərazi köçürülməlidir. Bu məsələ ilə nə əlaqədar? Mən deyirəm ki, qanunu dedim ki, tikilmək bir mənalı olmaz. Amma ki, bunu satırlar. İnsan bilmir. Orada nə var? Niyə 350 metr? Niyə burada yaşamaq təhlükə? Onları bilmir. Onları anlatmaq lazımdır. Bu hadisədə ki, əməli baş tədqiqat aparmaq lazımdır ki, tikintini kim edib? O ərazidə tikintisi deməli təzə növrə qoyurlarmışdı. Onu onlara kim satıb? O tikən adam Qarabağ qazisi idi. Bəli. Ya sadəcə kimsə onun qulumudur, köməyə gəlib. Yaxud da ki, jurnalist ora nə tərk edib çıxmışdı. Hadisələrin içində olmadan müxtəlif fikirlər söyləmək ehtiyatsızlıqdır, təhlükəlidir. Ona görə də mən bu sahədə bir qaydaları bildiyimdən, qanunları bildiyimdən, təhlükənin o sahədə yaşayanları gözləyən təhlükəni bildiyimdən, bəlkə də uzun illər heç nə olmayacaq. Bəlkə bir saatdan sonra nəyisə oldu, çünki radiasiyalı sahədədir. Magistral neft kəmərləri keçən ərazidə istənilən vaxt təsadüfən qığılcım ola bilər, ola nəyisə və s. Ona görə də mən çox istəyərdim ki, Qafqanaq onun üçün özü dəqiq araşdırmalar aparsınlar ki, bu nədən əmələ gəlir? Qazilərimiz? Mirvari xanım, bir sözü soruşum. Siz qanunları qeyd etdiniz. Sizin də tamamilə razıyam bu tikinti qanunu ilə bağlı. O, bəlkə də sualım qəribə səslənə bilər. Sizcə düzgün olmazdı mı ki, bütün bunları Soqar olaraq qanun çərçivəsində görsün? Nəinki orada həm jurnalistlərə, həm dəxli oldu olmadı, qazilər də vətəndaşımızdır və fəxr edəcəyimiz vətəndaşlarımızdır. Onlara qarşı təzyiq bu, əl qaldırma, onları vurma nə dərəcə? Doğrudur. Bax, biz hamımız videonu görürük və mən o söhüşlərə görə axıra kimi baxmadım. O dedilər, söhüşü eləyən jurnalistdir. O təhlükəsi idarə dəqiq hələ bilinmir ki, Soqar təhlükəsizlik idarəsidir.
Ona görə ki, kimi səhv eləmirəmsə, əgər deməsəm mənə irad bildirməsinlər. 2012-ci ildə bir neçə idarələr sokaq tərkibindən çıxarıldı. Sosial kommunal kontorlar, yataqxanalar və o vaxt təhlükəsizlik idarəsi də çıxarıldı sokaq tərkibində. Kiçik bir idarə deyərdim ki, ya departament idarə formasına fəaliyyət göstərir. Deyəsən, sokağın özün inzibati binasını qoruyur, yoxsa ki, daha geniş. Yəni, məlumatım ondan ibarət idi ki, o vaxt o idarə sokaq tərkibindən çıxarılıb kiçik formada saxlanılmışdı. Və bildiyim qədər də bu binagədi əməliyyat şirkəti də, məsələn, Balaxan əməliyyat şirkəti də və sokaq bir çox idarələri də təhlükəsizlik idarələri yaradılıb, onlarla müqavilə şəraitini dişdirilər. Bilmirəm, magistrat kəmərləri idarəsi də onlarla müqavilə açısından fəaliyyət göstərən işçilər orada olub. Yaxud da ki, sokağın kiçik bu işçi qüvvəsi malik sokaq işçiləri. Onu aydınlaşdırmaq lazımdır ki, bu təhlükəsizlik idarəsinin işçiləri hansı qoruma məlumdur. Məsəl üçün, Bartlar nadir belə təhlükəsizliyi qorumaqla məşğuldurlar bəzi idarələrlə müqavilələr var. Bunu dəqiqləşdirmək lazımdır ki, haranın işçilərdir. İkinci, dəqiq aydınlaşdırmaq lazımdır ki, ona görə ki, şərh verəndə kimin haqlı, kimin haqsız olduğunu videoya baxıb qiymətləndirmək olmaz. Videoda elə yerlər çəkilə bilər ki, maraqlı tərəfin çəkdiyi ola bilər, yaxud da ki, qızışdırıcı tərəfində, yaxud da ki, əzilən tərəfində. Sadəcə videonu hansısa bir momentlərini ortaya qoymaq olar ki, bax, burada kim kimi söydü, kim kimi döydü. Həmin təhlükəsizlik idarəsinin, ya MMC-di, yaxud ki, sokarındı, işçilərinin vəzifəsi ondan ibarətdir ki, o sahəyə adam buraxmasınlar. O sahədə tikintini saxlasınlar. Bildiyim qədər, eşitdiyim qədər onlarla söhbət eləməmişəm. Xəbərdarlıq eləyib, amma gecələr tikilir. Bu, Bakıda çox böyük geniş yayılmış bir prosesdir ki, gecə ilə səhərə kimi tikirlər, səhər hazır binadır. Və o bina tikiləndən sonra oğlumu sökməyə ixtiyarları yoxdur. Məhkəmə vasitəsilə bu götürülməlidir. Məhkəmənin qərarı ilə sökülməlidir. Bir qeyd kimi deyirəm, istəyir bir nəqədi əməliyyat şirkətinin verdiyi şikayətlər arasında bir nəqədi məhkəməsində, istəyirsə də Balaxan əməliyyat şirkətinin Sabıncıray məhkəməsində çoxlu məhkəmə qərarı var ki, icra olunmur. Yəni, bu binaların sökülməsi ilə əlaqədərdir. Əsas da mən dediyim ufaqlar nəzərdə tutulub. Yenə qayıdıran verdiyin suala ki, bunlar xəbərdarlıq eləməlidir və tikintinin getməsinə mane ola bilərdilər. Amma bunun da qaydası var. Amma indi gəlin bu sualda başlayaq ki, kim vurmağa əl atıb? Kim birinci girişib? Bu Qarabağ qazisinin mi eviydi? Və ya ki, sual təkrarlayam. Bu qazilər oradan haradan gəlir? Onlar da oradan Qarabağ qaziləri idi. Kim yoxlayıb olan sənədlərini? O da yoxlanmalıdır ki, onlardırlar mı? Və bu qarşı durmanı kim yaradı? Əgər təhlükəsizlik idarəsinin işçiləridirsə, fərqi yoxdur. Sokarındır mı? Yaxud da ki, müqavilə səsində fəaliyyət göstərən. Vəzifə səlahiyyətlərini aşıblarsa, onlar cəzalanmalıdırlar. Onlar cinayət işi qaldırılmalıdır, onu artıq qanunla idarə eləyəcək o birisini. Qarşı tərəfindəki kim bunu eləyib və kim başlayıb, nəyə görə başlayıb, bunlar hamısı oğlum əməlli başda araşdırılmalıdır. Mən çox istəyərdim ki, Kanal 13 olaraq prosesi ki, əvvəldən başlamışı, yəni ki, video əsasində siz araşdırma aparız. Əgər siz axıra kimi məhkəmə prosesini də bütün hamısını aydınlaşdırsanız, bu yaxşı nəticə verə bilər, şəffaf yarana bilər. Qəsdəndən mi, maraqlı tərəfdən mi, yaxud da ki, kimsə qanunları pozub, soxar mı, yoxsa hə,
həqiqətən qazidirmi, yoxsa o bina tikilən adam qaziləri ortaya atıb. Bunlar hamısı aydınlaşmalıdır. Amma fərqi yoxdur. Qazi oldu, hüquq müdafiəçisi oldu, jurnalist oldu, vəzifə sahibi olmalıdır. Hamı qanun qarşısına cavab verdi. Tutduğu vəzifədən, tutduğu statusdan asılı olmayan hamımız qanuna tabi olmalıyıq. Bu halda hörmətli qazilərimiz də, əgər orada doğan qazilərdir, lap kim olsa əli edilməyə sadəcə və sokar işləri, hamı qanun qarşısında məsuliyyətdir və günahkar mütləq dərəcədə cəzalanmalı və ictimaiyyədə açıqlanma verməlidir. Günahkar kimdir və hansı cəzanı alıb?